Ukrayna Kreml rejimi və Rusiya prezidenti Vladimir Putinlə sülh sazişinə razı olmayacaq. Ukrayna kütləvi informasiya vasitələrinə istinadlı xəbər verir ki, bunu ölkənin müdafiə naziri Aleksey Reznikov deyib. Onun sözlərinə görə müharibə bu il başa çata bilər. Rusiya ilə sülh sazişi istisnadır. Ukrayna prezidenti Vladimir Zelenski Putinlə danışıqlar masası arxasına əyləşməyəcəyini söyləyib. Sosioloji sorğuların nəticəsi də göstərir ki, Ukrayna xalqı sülh, yox, qələbə istəyir. Ona görə də bütün tərəfdaşlarımız başa düşməlidirlər. Biz güzəştə getməyəcəyik, deyə o əlavə edib. Reznikovun sözlərinə görə, hərbi siyasi rəhbərlik yalnız Ukraynanın şərtləri daxilində danışıqlara hazırdır. Bizim mövqeyimizdə dəyişiklik olmayacaq, deyə o vurğulayıb. Nazir, Ukraynadakı savaşı 2-ci Dünya müharibəsindən sonra planetin ən böyük müharibəsi adlandırıb. Qeyd edək ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevralın 14-də başlayıb.